Son günlər havaların birdən-bir isti keçməsi ilanların da çoxalmasına səbəb olub. Əsasən yaz aylarında ilanlardan daha çox ehtiyatlı olmaq lazımdır. Hər hansı bir diqqətsizlik insanın həyatı bahasına başa gəlir. İlanların çoxalması ilə ilan sancma hadisələri də artmaqdadır. Növbəti ilan sancma hadisəsi Göyçay rayonunda qeydə alınıb. Belə ki, rayonun Şahsultanlı kənd sakini 47 yaşlı Hakim Nuriyev otlaq sahəsində heyvanları otararkən onu ilan sancıb. Kənd sakinlərinin sözlərinə görə Hakim Nuriyev nit qüsurlu olduğu üçün ilanın səsini və ona tərəf gəldiyini bilməyib. İlan sancıb, elə sancıb ki, görməyib. İlanı əvvəl görməyib, sonra da biraz o nit qüsurludur. İlanın nə səsini eşitməyib, nə də görməyib. Belə vəziyyətdə də onu ayaq nahiyəsindən ilan sancıb. Hakim Nuriyevi ilan sancan zaman qardaşı yanında olub. Dərhal Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb, ona zərbə vurulub. Hazırda xəstəxanada müalicə olunan Hakim Nuriyevin vəziyyəti qənaət bəxşdir. Sakinlərin sözlərinə görə yaz aylarında belə hallar çox olduğu üçün diqqətli olmaq lazımdır. Belə günlərdə yazın gəlişi ilə əlaqədar, yazın gəlməsi ilə əlaqədar. İlanlar indi uyanıb da torpaqdan təzə çıxıblar. Təzə də çıxanda bu qış yuxusunda olub, həm acdır, həm də şikar axtarır özünə. Həm yem axtarır belə ayda, bax bu ayda, otlaq sahələrində. Birazdan ancaq bir yay girəndən sonra onlar darışacaqlar taxa sahələrində. Əlbəttə ehtiyatlı olmaq lazımdır. Bu biraz qorxulub da, otun içində görünmür, hər vaxt insanları sanca bilər. Qeyd edək ki, bu ilin əvvəllərindən bugünə qədər ilan sancma ilə 2 nəfər xəstəxanaya müraciət edib. Cabir Məmmədov, Rəşid Rəsul, Asman Səlimov, SƏS TV, Göyçay.